Ailənin problemləri sənin problemin deyil. Yəni sənin ata-anan var, o onların ailəsidir. Sən təksən. Sən hələlik onların uşağısan. Onlar sənə borcludur. Sən onlara heç nə borclu deyilsən. Yo, eləməli deyilsən. Eləyə bilərsən. O başqa şeydir. Eləməli deyilsən. Yəni heç kim səndən tələb eləyəməz ki, sən oğlum 18 yaş, 20 yaş, 21 yaş, get pul qazan, gətir bizə ver. Bax, mən özüm öz xərclərimi bağlayıram. Məsələn, başqasının 18 yaşında uşağı atası hər gün cibinə 10 manat, 20 manat pul qoyur. Mən bütün xərclərimi özüm bağlayıram. Heç sizlə də yaşamıram. Kənarda evim də evimi tutmuşam. Heç bir sizə bir xərc vermirəm də. Hələ mən gətirib sizə dolar verməliyəm. Ola bilər, valideyn deyə bilər də ki, həqiqət mənə dolar ver. Deməklə deyil ki. Yəni o yaşda heç bir işçinin ev qarşısında öhdəliyi yoxdur. İşləyirsə eləsin. O saxlayan yoxdur ki, eləmə. Amma eləmə məcburiyyəti yoxdur. O özünüzü aldatmayın. Sizin indiki məqsədiniz olmalıdır mən qaz vurub qazan doldurum. O olmalıdır ki, mən gələcək həyatıma özümü hazırlayım professional kimi.